dərəcəli üzvlərdən keçdik tamamlığı. Tamamlıqdan sonra təyini qeyd edəcək. Təyinin də özünə məxsus, yəni ikinci dərəcəli üzvlər kimi, yəni özünə məxsus xüsusiyyətləri var və təyin cümlədə isimlə, baxın, isimlə ifadə olunan hər hansı bir üzvü izah edəcək. Dediyimiz kimi ikinci dərəcəli cümlə üzvümüz olacaq. Baxın müəllimə, təyin necə, necə, nə cür, necə, nə cür, hansı, hansı, nə qədər, nə qədər, neçənci, neçənci kimi suallara cavab verir. Deməli, necə, nə cür, hansı, nə qədər, neçənci. Təyinin sualları. Bilirsiniz ki, cümlə üzvlərində sualları bilmək mütləqdir. İkinci qaydamız. İkinci qaydamız nədən ibarət olacaq? Cümlədə isimlə və ya isimləşmiş sözlərlə ifadə oluna bilər. Təyinlər. Deməli, isimləşmiş sözlərlə ifadə oluna bilər. İsimləşmiş sözlərlə ifadə oluna bilər ifadə vasitəsi kimi. Üçüncü qaydamız təyinlər, isim və zərflər, yəni isim və zərflərin xüsusiyyətlərini daşıdıqda, yəni təyin kimi də çıxış edə biləcək. Yəni təyinlər, yəni sifətləşmiş isimləri, zərfləri götürə bilir. Məsələn, deyək ki, gümüş üzük, məsəl üçün, gümüş üzük itdi, itdi nə üzük, hansı üzük? Burada olacaq zərf, özür istəyirəm, təyin. Hansı suala cavab verəcək? Gümüş sözü. Və burada isimimiz sanki sifətləşdi. Yəni, bu da ismin ifadə vasitəsi kimi çıxış edə bilər. Yəni, bir qayda yazaq ki, isim, yenidən yazaq, isim və zərflər sifətləşir və cümlədə təyin rolunda çıxış edə bilir. Yəni ifadə vasitəsi olaraq və təyin bütün cümlə üzvlərinə yanaşma əlaqəsi ilə bağlanacaq. Yanaşma əlaqəsindən bağlanacaq. Bunu nəzərdə saxlayaq. Bu, bizim təyinə aid olan əsas nümunələrimizdir ki, bizə təşrif oluna bilər təşriflər formasında və yaxud da ki, nümunə kimi. İndi gəlin, müəllimə, təyinin ifadə vasitələrinə baxaq. Təyinin ifadə vasitələri həm sadə ola bilər, həm də mürəkkəb ola bilər. Yəni, təyin hər hansı bir cümlədə həm mürəkkəb təyin kimi, həm də sadə təyin kimi çıxış edə bilər. Sadə ifadə vasitələri kimi çıxış edəcək nitq hissələri ilə ifadə olunduqda. Nitq hissələri ilə ifadə olunanda. Nitq hissələri, məsələn, isim, zərf, sifət, say, əvəzlik. Yəni, bu nitq hissələrlə bir də feili sifət yaza bilərsiniz burada. Yəni, burada qeyd edək. Feili sifət. Nitq hissələrindən isim, zərf, sifət, say, əvəzlik, bir də sifəti, yəni feili sifəti qeyd edə bilərsiniz ki, bunlar təyinin ifadə vasitələri ola bilərlər. Məsələn, feili sifət kimi oxuduğum əsər maraqlıdır. Maraqlıdır. Necədir maraqlıdır? Nə əsər? Hansı əsər? Baxın, deyəcək oxuduğum əsər. Demək, burada biz təyinin, yəni göstəricisi bir dalğalı xətti qeyd edəcəyik. Təyinin sxematik göstəricisi, baxın, bir dalğalı xətti. Demək, maraqlıdır nə əsər, hansı əsər? Oxuduğum əsər. Sonra ismin, yəni belə deyək də, təyin ismin, yəni ifadə vasitəsi kimi, yəni götürülsə, yəni isim kimi ifadə olunsa, deyək ki, qeyd edirik ki, məsələn, deyək, həkim, deyək ki, Cabbarov çıxışa başladı, məsəl üçün. Çıxışa başladı, nə idi çıxışa başladı? Kim? Cabbarov. Hansı Cabbarov? Həkim Cabbarov. Baxın, burada həkim sözü ismi olacaq. Düzdürmü? Bu olacaq isim, ifadə vasitəsi isim. Sonra zərf kimi işlənə bilər, zərflər amma sifətləşdikdə işlənə biləcək. Məsələn, deyirəm ki, yuxarı mərtəbələr təmizlənməlidir. Təmizlənməlidir. Nə edilməlidir? Təmizlənməlidir.
Hara? Mərtəbələr. Hansı mərtəbələr? Yuxarı mərtəbələr. Düzdür müəllimə? Deməli, burada yuxarı sözü bizim zərfimiz olacaq. Hansı mərtəbələr? Yuxarı mərtəbələr. Yəni, zərf kimi yəni ifadə olunacaq, təyinimiz olacaq. Cümlünüzü kimi təyin götürəcəksiniz. Sonra müəllim sifəti qeyd edə bilərik. Sifət kimi ifadə olunsun? Məsələn, deyək ki, yaxşı vərdişlər baş ucalığıdır. Baş ucalığıdır. Baş ucalığıdır. Nə? Vərdişlər. Hansı vərdişlər? Yaxşı vərdişlər. Deməli, yaxşı sözü burada sifətdir. Düzdür mü? Demək, təyinin ifadə vasitəsi sifət olacaq. Məsələn, sayla ifadə edə bilərik. Məsələn, deyirik ki, bağda, bunu silək buradan. Aha, yazıq. Bağda çoxlu çiçək əkdilər. Əkdilər nə etdilər? Əkdilər nə? Çiçək. Daha doğrusu, əkdilər nə əkdilər? Hara dəyişdilər? Bağda. Nə əkdilər? Çiçək. Nə qədər? Baxın, burada bir say bildirəcək. Çoxlu. Nə qədər? Axı, təyinində özünə məxsus sualı var idi. Çoxlu. Nə qədər çoxlu? Düzdür mü? Bu olacaq, yəni təyin, yəni təyinin ifadə vasitəsi say. Düzdür mü? Əkdilər. Nə? Çiçək. Daha doğrusu, əkdilər harada? Bağda, mübtəda. Nəyə əkdilər çiçəyi? Hansı, nə qədər əkdilər? Çoxlu. Aydındır mı mənə? Bu belə. Sonra əvəzlik haqqında danışa bilərik ki, baxın, əvəzlik də təyinin ifadə vasitəsi ola bilər. Məsələn, deyək ki, sizin sinif qalibdir. Qalibdir. Nədir? Yəni, qalibdir. Kim? Sinif. Daha doğrusu, nə? Sinif. Hansı sinif? Hansı sinif? Baxın, sizin sinif. Baxın, buradakı sizin olacaq bizim əvəzliyimiz. Yadda qalar müəllimə. Bu oldu bizim üçün ifadə vasitəmiz əvəzlik. Sizin əvəzliyi ifadə etdi təyini. Bu belə keçək indi. Baxın, bunlar hamısı sadə. Yəni, quruluşa sadə təyinlərimiz oldu. Keçək indi mürəkkəb yəni, təyinlərimiz ki, yəni, hansı ki mürəkkəb ola bilər. Mürəkkəb təyinləri yəni, müşahidə etmək istəyiriksə, ya onlar söz birləşməsi kimi müşahidə olunacaq. Söz birləşməsi kimi və yaxud mürəkkəb ad kimi görə bilərsiniz. Mürəkkəb adlar kimi görə bilərsiniz. Feili sifət tərkibləri kimi görə bilərsiniz. Feili sifət tərkibləri. Baxın, feili sifətlə təkcə ifadə olunanda bu bizim üçün, baxın, tərkibsiz. Sadə oldu. Məsələn, dediyim, oxuduğum əsər maraqlıydı. Maraqlıydı nə? Əsər, hansı əsər oxuduğum. Bu feili sifətdir. Amma feili sifət tərkibləri isə bizim üçün artıq quruluşa mürəkkəb təyini yaradacaq. Gəlin, indi söz birləşməsi deyirik. Məsələn, deyək, üçüncü növ təyini söz birləşməsinə aid. İkinci növ təyini söz birləşmələr də yəni bura aiddir. Məsələn, baxaq. Deyək ki, sinif rəhbəri, deməli, sinif rəhbəri, deyək ki, Aygün müəllim çıxış etdi. Baxın, çıxış etdi kim? Aygün müəllim. Hansı Aygün müəllim? Artıq hansı sinif rəhbəri? Baxın, burada sinif rəhbəri, daha doğrusu burada ikinci növ yazmalıydıq. İkinci növ təyin söz birləşməsi. Sinif rəhbəri ikinci növ təyin söz birləşməsidir. Deməli, bizim ifadə vasitəmiz ismi birləşmədir və ikinci növ təyin söz birləşməsidir. Demək, sinif rəhbəri təyin rolunda çıxış etdi. Yəni, baxın, bizim təyinimiz mürəkkəb oldu artıq. Mürəkkəbdir. Baxın, söz birləşməsindən ifadə olunub ona görə ki. Yadda qalar müəllimə. Demək, bunu qeyd etdi və mürəkkəb adlarla ifadə oluna bilər ki, bizim üçün mürəkkəbliyi yarada bilər. Məsələn, mürəkkəb ad kimi gəlin baxaq. Mürəkkəb ad.
Qeyd edək. Məsələn, deyək ki, mürəkkəb ad formasında ifadə olunsa, deyək ki, Azərbaycan Respublikasının milli qəhrəmanı yazaq. Azərbaycan Respublikasının, baxın, böyünə yazırıq hər birini, milli qəhrəmanı, milli qəhrəmanı, Mübariz İbrahimov yazırıq. Mübariz İbrahimov, İbrahimov düşmənə gözdağı verdi. Düşmənə gözdağı verdi. Bunu qeyd etdik. Gözdağı verdi. Nə idi gözdağı verdi? Kim? Mübariz İbrahimov. Hansı Mübariz İbrahimov? Azərbaycan Respublikasının milli qəhrəmanı. Kimə? Baxın, kimə gözdağı verdi? Düşmənə. Düzdür müəllimə? Baxın, deməli burada Azərbaycan Respublikasının milli qəhrəmanı birləşməmiz olacaq. Mürəkkəb ad. Demək, bu da bizim təyinimizin mürəkkəb olmasıdır. Axı, biz dedik ki, mürəkkəb adlar ola bilər, söz birləşmələr ola bilər. Düzdür mü? Sonra bir dənə də mürəkkəb təyin yazaq. Məsələn, deyək ki, dərslərini yaxşı hazırlayan Emin ilin sonu qırmızı diplomla İlin sonu qırmızı diploma təltif edildi. Təltif edildi. Kim? Emin. Emin demək dərslərini yaxşı. Hansı Emin? Dərslərini yaxşı hazırlayan. Necə, nə cür hansı? Baxın, dərslərini yaxşı hazırlayan. Deməli, Emin, hansı Emin? Dərslərini yaxşı hazırlayan. Demək, bu bizim üçün. Necə olacaq müəllimə? Bizim üçün artıq feili sifət tərkibi yaratdı. Dərslərini yaxşı hazırlayan. Demək, mürəkkəb söz birləşməsi müşahidə olunur və mürəkkəb söz birləşməsi işlənibsə, yəni bu bizim üçün artıq feili sifət tərkibi yaradıb və demək, cümləmizdə mürəkkəb təyin olacaq. Aydındır mı? Demək, bir də bunu qəşəncə yadda saxlayaq ki, təyin, məstər və məstər tərkibi olsun, feili bağlama olsun, feili bağlama tərkibləri olsun. Baxın, ifadə olunmayacaq. Demək, təyin, ifadə olunmur. İfadə olunmur. Nələrlə? Feili bağlamalarla. Feili bağlamalarla və feili bağlama tərkibləri ilə tərkib sözündə yazın. Sonra məstərlə, bir də tərkibi yazın, məstər tərkibi ilə. Deməli, feili bağlama və feili bağlama tərkibi məstər və məstər tərkibi ilə istifadə olunmayacaq. Yəni, təyin ifadə vasitələri. Bəzi istisnalar ola bilər ki, ifadə oluna bilər, amma istisnalar çıxmaq şərti ilə. Ümumiyyətcə, təyin ifadə vasitəsi ola bilməz feili bağlama və məstər. Bunu beləcə nəzərdə saxlayırıq. Keçək digər nümunəmizə. Deməli, digər nümunəmiz olacaq zərflik. Zərflik haqqında da, yəni ümumi məlumat verəcəm, sonra keçək tədqiqat prosesinə. Baxın, zərfliklə zərfi qarışdırmır. Zərf nitqi səsidir, zərflik cümlə üzvüdür. Zərf morfologiya bəhsində öyrənilir. Morfoloji, yəni vahiddir. Amma zərflik sintaktik vahiddir. Yəni sintaksis bölməsində öyrənilir. Zərflik hərəkətin icrasını, əlamətin meydana çıxmasını müxtəlif cəhətdən izah edir. Və zərflik məlumə hərəkətin tərzini, zamanını, yerini, miqdarını, səbəbini, məqsədini bildirir. Demək, zərfliyin tərz, zaman, yer, miqdar, səbəb və məqsəd bildirəcək növlər də mövcuddur. Bunu da nəzərdə saxlayırıq. İndi gəlin baxaq. Zərfliklər də quruluşca sadə və mürəkkəb ola bilər.
Sadə olan halda ifadə vasitələri nitqsələr olacaq. Mürəkkəb olan halda söz birləşmələri və hər hansı bir yəni mürəkkəb adlar ola bilər. İndi gəlin baxaq. Görək zərfin ifadə vasitələri hansılardır. Baxın, zərflər elə zərfli, yəni zərflik elə zərflərlə ifadə oluna bilər. Baxın, zərflər onların ifadə vasitəsi ola bilər. Məsələn, deyirik ki, məsələn, deyə bilərik ki, dərsə geç gəlmişdi. Nə etmişdi? Gəlmişdi. Haraya dərsə necə gəlmişdi? Geç. Burada artıq nə vaxt, nə zaman daha doğrusu gəlmişdi? Geç. Baxın, burada geç, tez, yəni artıq bir zamanı bildirəcək və bu bizim ifadə vasitəmiz olacaq. Və zərfliyin də ifadə, yəni göstəricisi bir dalğalı, bir düz xətt. Deməli, burada tez, geç sözü olacaq bizim zərfliyimiz cümləsi olaraq. Geç gəlmişdi. Nə vaxt, nə zaman? Geç. Deməli, haraya? Dərsə desək, baxın, hara mübtədə olur. Amma desəm məktəbə, məktəbə, haraya bir məna, yəni harana bir yer bildirsə, onda olacaq zərf. Zərflik daha doğrusu. Yadda qalır mənimə. Baxın, dərsə, dərs hər hansı bir məkan bildirmir. Amma məktəb məkan bildirir. Məkan bildirən halda bu olacaq bizim üçün zərflik cümləsi olaraq. Sonra, İfadə vasitəsi ola bilər feili bağlama. Məsələn, deyirəm ki, sən gələndə üzüm gülür. Üzüm gülür nə vaxt, nə zaman? Sən gələndə. Məsələn, sən gələndə artıq bizim üçün feili bağlama kimi çıxış etdi. Və zərfliyin ifadə vasitəsi ola bilər isimlər. Məsələn, deyirik ki, deyək, kənddə onunla qarşılaşdım. Qarşılaşdım kim mən? Qarşılaşdım xəbər. Kim ilə? Olacaq tamamlıq onunla. Harada? Baxın, bir məhkam bildirir. Harada? Harada suala cavab verəcəksə, bu olacaq bizim zərfliyimiz. Məsələn, şəhərdə onunla rastlaşdım, kənddə onunla qarşılaşdım, bağda onunla gəzdim. Baxın, bu bir məhkam bildirdiyi üçün bu da olacaq bizim ifadə vasitəmiz. Bir saniyə, ifadə vasitəmiz isimdir və biz burada ismin, yəni zərflik, yəni funksiyasını, yəni zərfliyin, yəni cümləsi olaraq zərflik kimi ifadə vasitəsi olaraq, yəni ismi götürəcəyik. Bizdən soruşa bilər ifadə vasitəmiz hansıdır? Olacaq isim. Yadda qalar müəllimə. Arada kənddə, burada bizim üçün zərflik bildirəcək. Sonra qeyd edəcək qoşmalarla işlənən məsdərlərlə ifadə oluna bilər zərfliklər. Məsələn, mən oxumaq üçün gəlmişəm. Nə etmişəm? Gəlmişəm kim mən? Kim üçün? Nə üçün? Baxın, oxumaq üçün. Oxumaq üçün məsdər olacaq. Maq üçün varsa bilin ki, məqsəd, yəni zərfliyidir. Məqsəddən, yəni söhbət gedir. Deməli, burada oxumaq üçün bizim məqsəd zərfliyimizdir. Maq plus üçün olacaqsa məqsəd. M-na yadda saxlayın. Məqsəd, maq. Yaxşı mı mənə? Beləcə nəzərdə saxlayırıq. Yəni, bunlar olacaq zərfliyin ifadə vasitələri. Nəzərinizdə saxlayın bunları. Və zərfliyin, gəlin, növlərinə də baxaq. Yəni, zərfliklər tərz hərəkət, yəni bildirə bilər. Axı, dedik ki, hərəkətin tərzini bildirə bilər. Biz bunlara tərzi, hərəkət, zərfliklər deyirlərik. Tərz hərəkət zərfliyi deyək. Tərz hərəkət zərfliyi hərəkətin icra tərzini bildirəcək. Necə, nə cür, nə tərzdə, nə vəziyyətdə, yəni bu kimi suallar olacaq. Sanki hərəkətin tərzini. Məsələn, deyirik ki, əsgər cəsarətlə tullandı. Nə etdi tullandı? Kim əsgər? Necə tullandı? Necə, nə cür? Burada artıq o hərəkətin bir növ tərzini bildirəcək. Düzdürmü? Yəni, burada bir tərz görəcəksiniz. Məsələn, əsgər
Həyəcanla danışdı. Məsələn, necə danışdı? Həyəcanla. Artıq burada biz hərəkətin tərzini fikirləyirik, yəni müşahidə edirik. Düzdürmü? Yəni, beləcə qeyd edəcəksiniz. Sonra bizim zaman zərfliklərimiz var. Zaman zərflikləri. Zaman zərfliyi. Deməli, zaman zərfliyi də işin hərəkətin hadisənin nə zaman olduğunu bildirəcək. Deməli, zamanı bildirəcək, yəni iş hərəkətinin hadisənin zamanını müşahidə edəcəyik burada və ifadə vasitələri də mövcuddur, amma ifadə vasitələrinə yəni, vaxtımız çox azdır. Yəni, bunu izah edib tez, yəni tədqiqat prosesində yəni, bunları daha tez yəni, müşahidə edə bilərik. Deməli, zaman zərfliyi nə vaxt, nə vaxt, nə zaman, nə vaxt, nə zaman, haçan, haçan, nə vaxta kimi. Nə vaxta kimi, yəni bu kimi suallara cavab verəcək. Eyni zamanda nə vaxta dək, yəni bu kimi suallarda görə bilərsiniz, haçan sualında görə bilərsiniz. Yəni bunlar zaman zərfliyinin suallarıdır. Və hər hansı bir nümunə qeyd edə bilərik. Məsələn, deyirik ki, indi, deməli, indi sənin... anan gəlməlidir. Gəlməlidir. Baxın, burada indi bizim olacaq zaman zərfliyimiz. Baxın, əsas indi sözünə baxaq. Deməli, indi bizim olacaq zaman zərfliyimiz. Biz burada müşahidə edirik zaman zərfliyini. İndi. İndi, sabah, bugün, yəni bir qayda olaraq, yəni bir zamanı bildirəcək bizim üçün. Məsələn, nümunə qeyd edək danışanda səsləri bağlayaq. Danışanda sözlərinə fikir verməlisən. Sözlərinə fikir verməlisən. Fikir Allah zəhmət olmasa, fikir verməlisən. Nə etməlisən? Fikir verməlisən. Nəyə? Kimə nəyə? Burada nəyə sözlərinə, nə vaxt, nə zaman danışanda. Düzdürmü? Demək, fikir verməlisən, nə etməlisən, fikir verməlisən, nəyə sözlərinə, nə vaxt, nə zaman danışanda. Demək, danışanda sözü burada olacaq bizim zaman zərfliyimiz. Düzdürmü? Məsələn, deyirik ki, biz məktəbə çatanda bildik. Nə etdik, bildik? Nə vaxt, nə zaman? Kim biz? Biz nə vaxt bildik? Məktəbə çatanda. Bu olacaq zaman zərfliyi. Məktəbə çatanda feili bağlamadır. Və zaman zərfliyinin ifadə vasitəsi feili bağlama kimi müşahidə olundu. Bu oldu bizim deməli, zaman zərfliyimiz. Nə vaxt, nə zaman? Sualına cavab verirsə, zaman zərfliyi olacaq. Digəri olacaq müəllimlər. Deməli, yer zərfliyimiz, yer zərfliyi haqqında da gəlin danışaq. Yer zərfliyi. Yer zərfliyinin də, yəni əsas yəni, fikir ondan ibarətdir ki, hansı bir işin, hərəkətinin, hadisənin icra olunduğu yeri bildirəcək. Yəni, hara, haraya, harada, haradan, haraya kimi, haraya qədər, yəni bu kimi sualları görəcəksiniz. Məsələn, bizə bir sual verilə bilər ki, sən... Hara ya gedirsən. Hətta belə bir sual ola bilər. Gedirsən, nə edirsən, gedirsən, kimsən, hara ya. Hara ya sualına cavab verən cümlə üzvümüz yer zərfliyidir. Demək, hara ya sözü bizim üçün yer zərfliyi kimi götürüləcək. Və yaxud da ki, burada haraya, mən Bakıya gedirəm, məsələn, Bakıya, haraya, bu, baxın, həqiqətən də ifadə vasitəsi olaraq yer zərfliyi kimi götürüləcək. Bakıya, haraya, düzdür, Bakıya, haraya. Demək ki, Bakıya sözünü oraya yazsaq, həm də bizim üçün bərpa oluna bilər. Sonra deyirik ki, bayaq bir cümlə demişdik, əsgərlər irəli atıldı. Düzdür mü? Atıldı, nə etdi? Atıldı. Kim əsgərlər? Haraya atıldı? İrəli. Baxın, bu da bizim üçün yer zərfliyi. İrəli, geri, yuxarı, aşağı, sağ, sol. Yəni, bir yer zərfliyini bildirəcək bizə. Düzdür mü? Məsələn, qeyd edə bilərik ki,
Evə getməliyəm. Nə etməliyəm? Getməliyəm. Haraya? Baxın, yer mənalı, bildirən isimdir. Haraya? Evə. Demək ki, ifadə vasitəmiz isimdir burada. Düzdür? Deməli, bu bizim olacaq yer zərfliyimiz. Sonra gələcək kəmiyyət zərfliyi. Kəmiyyət zərfliyi. Kəmiyyət zərfliyi işin hərəkəti miqdarını, hansı dərəcədə icra olunduğunu, bəzində əlamət dərəcəsini yəni bildirə bilər. Nə qədər? Nə qədər? Bir də nə dərəcədə? Suallarına cavab verə bilər. Nə qədər, nə dərəcədə suallarına cavab verə bilər. Məsələn, deyirəm ki, o çox oxuyurdu. Baxın, işin hərəkəti miqdarını bildirdi. Nə edirdi? Oxuyurdu. Kim o? Nə qədər oxuyurdu? Baxın, çox. Kəmiyyət zərfliyi oldu. Düzdür, çox. Sanki miqdarı bildirdi. Düzdür mü? Baxın, bu bizim üçün olacaq miqdar zərfliyi. Miqdar zərfliyi. Yaxşı mı müəllimlər? Sonra bir növ miqdarı bildirir. Sonra deyək ki, hər hansı bir nümunə qeyd edə bilərik. Məsələn, deyirik ki, doyunca, belə deyək, o bağda doyunca meyvə yedi. Nə qədər yedi? Baxın, doyunca. Bir qədər bildirir. Düzdür? Feili bağlama, yəni burada doyunca feili bağlamadır. İfadə vasitəsi feili bağlama kimi çıxış edir. Doyunca sözü burada bizim kəmiyyət zərfliyimizdir. Düzdür mü müəllimlər? Yedi nə etdi? Yedi. Kim? O. O nəyi yedi? Meyvəni. Nə qədər yedi? Doyunca. Harada? Bu da bizim üçün bir yer zərfliyi kimi çıxış edəcək. Harada? Bağda. Aydındır. Demək ki, dənə zərfliyimiz var. Biri kəmiyyət, digəri yer zərfliyi kimi çıxış edir. Ümidvaram yadda qalar, əziz müəllimlər. Gəlirik səbəb zərfliyinə. Səbəb zərfliyi. Səbəb zərfliyi də işin hərəkətin hər hansı bir əlamətini, səbəbini bildirəcək. Niyə? Nə üçün? Nə səbəbə? Suallarına cavab verəcək. Deməli, üçün ötürü görə qoşmaların artırıldığı yəni görüləcəksə, baxın, bu feili sifət tərkiblərində müşahidə olunacaqsa, məsələn, deyirəm, oxuduğu üçün. Oxuduğu üçün. Belə halda feili sifəti artırılıbsa səbəbdir. Məqsəd zərfliklərimiz var. Məstərə artılacaqsa, oxumaq üçün. Oxumaq üçün. Bu isə məqsəd zərfliyi olacaq. Məqsəd. M-larla yada saxlaya bilərsiniz. Oxumaq, maq, məqsəd. Düzdür mü? Oxuduğu üçün səbəb. Oxuduğu üçün həkim oldu. Səbəbi var. Həkim olma səbəbi var. Nə, səbəb nədir? Oxuduğu. Düzdür? Oxumaq üçün, məsələn, deyək ki, gecə gündüz, yəni yatmır. Baxın, burada artıq məqsədimiz var. Məqsəd nədir? Oxumaq. Düzdür? Hər hansı bir məqsədi var. Yəni, xəbərlə ifadə olunan bir hərəkətin məqsədini bildirir. Düzdürmü? Yəni, burada məsələn, deyə bilərik ki, oxumaq üçün gəlmişdi. Gəlmə səbəbi onun yəni, məqsədi var ki, oxusun. Amma oxuduğu üçün, yəni belə bir nümunə olar, oxuduğu üçün müəllim oldu. Məsələn, burada artıq səbəbi gördünüz ki, oxudu, müəllim oldu. Bunu nəzərdə saxlayın, yəni bunu qarışdıra bilərsiniz. Əgər üçün ötürü görə qoşmaları feili sifətə artırılıbsa, səbəb zərfliyidir. Amma məstərə artırılıbsa, məqsəd zərfliyidir. Üçün ötürü qoşmaları, yəni məstər və məstər tərkiblərinə artırılacaqsa, ismi birləşmələri yəni artırılacaqsa, bu bizim üçün olacaq məqsəd zərfliyi. Yadda qalar, əziz müəllimlər. Aha, bunu nəzərdə saxlayın. Baxın, bu hissəni qarışdıra bilərsiniz. Gəlin, bunu mən sizin üçün bir dənə qeyd edim. Səbəb
Yəni zərfliklər və məqsəd zərfliklərinin fərqi ola bilər. Baxın, belə bir nümunə qeyd edim. Məsələn, səbəb zərfliyini qeyd edək. Məsələn, deyirəm ki, imtahandan keçdiyi üçün sevinir. Baxın, şablon sualdır. İstədiyiniz qayda və saytində bəlkə də görə bilərsiniz. Baxın, imtahandan keçdiyi üçün. Feili sifətdən sonra artırılıb üçün. Demək, bu hansı olacaq mənimlər? Sanki iş xəbərdəki işdən əvvəl, yəni əvvəl aid olur. İmtahandan keçib sonra sevinib. Deməli, bu səbəb olacaq. Səbəbi var, sevinmə səbəbi var. İmtahandan keçib. Amma məqsəddə bu fərqlidir. Baxın, bu səbəb oldu. Amma məqsəddə fərqlidir. Məsələn, deyirəm ki, imtahandan keçmək üçün gəlin yeni bunu yazaq. İmtahandan keçmək üçün çalışır. Nöqtə. İndi baxın, deməli, iş xəbərdəki işdən sonraya aid olur. Sonraya aid olanda məqsəd olur, əvvəl aid olanda səbəb aid olur. İmtahandan keçmək üçün çalışır. Deməli, imtahandan keçmək üçün, bu tövrükdə bizim zərfliyimizdir, imtahandan keçmək üçün. Burada demişim, burada qeyd etmədim birinci cümləmizdə imtahandan keçdiyi üçün. Deməli, imtahandan keçmək üçün çalışır artıq bu mak üçün. Yəni, bu olacaq məsdər. Üstə calmaq. Bu bizə verəcək məqsəd zərfliyi. Aydındır, bir dənə məqsəd yazaq burada. Demək, məqsəd zərfliyi. Bunu beləcə nəzərdə saxlayın ki, məqsəd zərfliyi ilə səbəb zərfliyini qarışdırmayaq. Feili sifətdən sonra artırılacaq üçün ötürü görə əsasən səbəbə, məsdərdən sonra artırılan ötürü məqsəd zərfliyinə aid olacaq. Nə məqsədlə sualına cavab verəcək məqsəd zərflikləri, nə səbəblə sualına cavab verəcək səbəb zərflikləri. Aydındır müəllimlər. Gəlin test nümunələrimizə başlayaq.